İndi ayaqqabıları siftah eləməyin vaxtı gəldi. Siftah nədir? Bax və gör. Ha, nə inirsən sən? Siftah? Yox, olmaz. Nə? Yox, olmaz dedim. Edə bilməzsiniz. Axı bu ənənədir minki. Onsuz da ayaqqabın çirklənəcək. Yox, bu ayaqqabı heç çirklənməyəcək. Təmiz qalacaq. Necə yəni? Çirklənməsin deyə bizimlə oyun da oynamayacaqsan. Düz dedin. Oynamayacağım. Kukule, yazdım səni qırağa.